Son illər mənzillərin çıxarışla təmin edilməsi prosesi xeyli asanlaşdırılsa da, bəzi MTK-lar satdıqları mənzilləri çıxarışla təmin etməkdə maraqlı deyillər. Bu səbəbdən də belə binalarda mənzil alanların əksəriyyəti uzun illər öz evlərində qeydiyyatsız yaşayırlar. Qeydiyyat səbəbindən öz övladlarını məktəbə qoymağa çətinlik çəkirlər. Yaşayış üzrə poliklinikaya qeydiyyata düşə bilməyənlər və polisdə qeydiyyatda olanların sayı isə 10 minlərdəndir. Mənzilinizdə heç kim qeydiyyatda deyil. Xeyr, qeydiyyata görə də pul alırlar, başqa da problemlər var. Emin Quliyev kimi paytaxtda yeni MTK-dan ev alan bəlkə də minlərlə mənzil sahibi var ki, illərdir öz mənzilindən çıxarış ala bilmir. Nə qədər pul istəyirlər siz? Hərəyə bir qiymət deyirlər, biri deyir 4000 düşür, biri deyir 5000 düşür hərəyə, biri ümumi məbləğ deyən var. Son illər dövlət tərəfindən yeni binalardakı mənzillərə çıxarışların verilməsi xeyli asanlaşdırılsa da, ancaq çıxarışı olmayan kifayət qədər ev hələ də var. Yeni yaşayış binalarında vətəndaşları narazı salan problemlərdən biri də bəzi MTK rəhbərləri tərəfindən mənzil sahiblərinə qeydiyyata görə əlavə pul tələb etməsidir. Hansı ki, dövlət rüsumu asan xidmətdə 300 manat civarında olduğu halda ancaq vətəndaşlardan MTK sahibləri 3500, hətta 4000 manat pul tələb edirlər. Bu zaman hər hansı bir əlavə ödənişə ehtiyac yoxdur. Heç kəs onlardan əlavə ödəniş tələb eləyə bilməz və heç kəsə də belə bir əlavə ödəniş vermək öhdəlikləri yoxdur. Bəs paytaxtda uzun illərdir yaşayış olan əksər binalara nədən çıxarışların verilməsi mümkünsüz olub? Tikintiyə nəzarət güclü olmalıdır ki, tikinti bitdikdən sonra digər layihədən kənar hər hansısa bir dəyişiklik olmaması gərəkir ki, bu səbəbdən də çıxarışlar verilə bilsin. Çıxarış olmama səbəbindən bugün artıq yüzlərlə, hətta minlərlə paytaxt sakini qeydiyyatsız yaşayırlar. Onlar öz evlərində deyil, məcburən polis və yaxud digər ünvanları qeydiyyata düşürlər. Bundan başqa, mənzillərin satılması və alqı-satqı müqaviləsinin dəyişdirilməsinə görə vətəndaşdan ödəniş tələb edənlər var. Bu rüsumlar təqribən əraziyə görə 1000 manatdan başlayaraq 10000 manata qədər dəyişə bilir. Həmin binalarda, ümumən bütün binalarda çıxarışlar olarsa əgər, o rüsumlar, ödənilən pullar MTK rəhbərlərinə deyil, birbaşa vergilər vasitəsilə dövlət büdcəsinə yönələ bilər. Vəkil Samir Qasımov deyir ki, mənzillərə çıxarış vermək adı ilə MTK-nın vətəndaşlardan tələb etdiyi vəsait qanunsuzdur. Əgər MTK və yaxud hansısa ortada özünü vasitəsi kimi belə deyə göstərən şəxslər binanın istismara qəbul olunması adı ilə və yaxud həmin mənzilə çıxarış, mülkiyyət hüququ haqqında çıxarış verilməsi adı ilə digər adlarla kimlərəsə, hansısa dövlət orqanlarına, vəzifəli şəxslərə verilməsi üçün kimdənsə pul alırlarsa, artıq bu dələduzluq cinayətinin tərkibini yaradacaq, məbləğdən asılı olaraq azadlıqdan məhrum etmə ilə də nəticələnə bilər. Onu da bilirək ki, ölkə başçısının tapşırığına əsasən 2019-cu ildən bu tərəfə paytaxta yanaşı bölgələrdə minlərlə sənədsiz evə çıxarış verilib və bu proses hazırda da davam etdirilir. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.